Dedim mən, dedim bəy, dedim ikinci qrup əlləyim, şəkər xəstəsiyəm, oğlum da bağış gündür istəyirəm, oğlum da ikinci qrup əlidir, şəkərdə həm də sudur qadır. 61 manatda pensiyaldır. Ha, belə 500 manat cərimə yazılır. Olmasaydı yaqın atılır. Nə bilirəm, bunların oyunu puldur, ancaq bunlar pul istəyir. Siz apellyasiya şikayəti verəcəksiniz? Verəcəm, bəli, vəkilim var, nömrəsini də verin mənə, mən şikayət edəcəm. Yerli məhkəmələr cavabı qane, sizi qane etməsə, Avropa Məhkəməsinə müraciət edəcəksiniz? Bəli, bəli, o, elə şey yox. Mən haradan verəcəm, mən 61 manatla dolana bilmirəm, nətər mən 500 manatı verməkə? Mən gəlmişəm şəhidlərimizi ziyarət eləməyə. Bizim deməli hüququmuz satmır, xaricdən gələnlərə icazə var, bizə yoxdur. Belənsin haqsızlıq olmaz axı. Xaricdən heç kim də yox idi. Mən gələndə ora satanda heç kim yox idi orada. Sadəcə özləri təxribat yaratdılar ki, gedin, nə bilim, belə filan bəs məkan. Mən də qaldım ki, görüm nə olacaq. Gördüm, töküldü polislər. Nə sağa qaçmaq olur, nə sola. Dedim mən xalqla, mən aparsız hamı ilə bir yerdə mənim.